Bakıda liseydə şagird müəlliməni güllələyib. Hadisə bugün, yəni fevralın 6-sı səhər saat 9 radələrində Binəqədi rayonunda yerləşən özəl idrak liseyinin qarşısında baş verib. 10-cu sinif şagirdi atasına məxsus ov silahı ilə məktəbə gələrək orada müəllimə işləyən qadına xəsarət yetirib. Polis əməkdaşları tərəfindən şagird saxlanılıb, ondan ov silahı götürülüb. Faktla bağlı araşdırma aparılır. Bu, Daxili İşlər Nazirliyinin yaydığı rəsmi məlumatdır. Şahidlərin Report İnformasiya Agentliyinə verdiyi məlumata görə isə hadisə tənəffüs zamanı baş verib. Güllə müəllimənin boyun nahiyəsinə dəyib. Baş prokurorluq da hadisə ilə bağlı məlumat yaydı. Bildirilir ki, şagird tərəfindən odlu silahdan atəş açılmaqla müəllimə xəsarət yetirilməsi faktı ilə bağlı Binəqədi rayon prokurorluğunda cinayət işi başlanaraq ibtidai istintaq aparılır. Hadisəni törətməkdə şübhəli bilinən şagird tutulub. Hazırda prokurorluq əməkdaşları hadisə yerinin baxışını keçirir, eləcə də hadisənin baş vermə şəraiti və səbəblərinin dəqiqləşdirilməsi istiqamətində zəruri hərəkətlər icra olunur. Təbib də məlumat yayıb. Təcili tibbi yardım briqadası tərəfindən 29 yaşlı qadın kliniki tibbi mərkəzə yerləşdirilib. Odlu silahdan açılan atəşlə zədələnmə diaqnozu təyin edilən pasiyentə zəruri tibbi xidmətlər göstərilib. Hazırda onun müalicəsi cərrahiyyə şöbəsində davam etdirilir, vəziyyəti orta ağırdır.